Fəlakət obrazı ilə tanınan aktyor Elşən Orucovun həyat yoldaşı İlhamə boşanma xəbərinə münasibət bildirib. O açıqlamasında bildirib ki, aktyordan hansısa səbəbdən boşanmasını mediaya açıqlamaq istəmir. İlk dəfədir bu barədə danışıram. Bəzi xəbər saytları mənim adımdan əsassız xəbərlər yazıblar. Nə baş verdiyindən baş açmıram. Xəbərləri oxunsun deyə mənim adımdan yalandan açıqlama yaymaq düzgün deyil. Ayrılmağımız barədə başqa nəsə demək istəmirəm, çünki ortada bir qızımız var. Qeyd edək ki, Elşən Orucov 2018-ci ildə İlahə adlı xanımla ailə həyatı qurmuşdu. Onların bu nigahdan bir qız övladları var. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikası Prezidentinin əlavəsi hərbi qulluqçuların hərbi xidmət müddəti və xidmət yeri nəzərə alınmaqla bu sərəncamın əlavəsinə uyğun olaraq aylıq vəzifə maaşlarının 20-60% həcmində 5 il müddətində Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ödənilir.